Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike lehu ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Amma ba'd. Zahiriye meselelerinden 33. mesele onların iqrarda ve inkarda ziddiyyətə düşmeleridir. Yani iqrar dil ile iqrarda ve inkarda ziddiyyətə düşmeleridir. Şeyh buyurur ki, dinlerinden olduğu şeyi, yani dinlerinden olan şeyi iqrar etdikdən sonra onu inkar etmeleridir. Yani iqrar edirlər ki, bu şey onların dinindendir. Ve sonra ne edirlər? Sonra onu inkar edirlər. Necə ki, Kəbənin həccində etmişdilər. Allah Teala buyurur ki, وَمَنْ يَرْغَبُ عَمْ مِلَّةِ إِبْرَاهِيمَ اِلَّا مَنْ سَفِهَ نَفْسَهُ Bəqara suresinin 130. ayəsində özünü səfəhliyə qoyanlardan başqa kim İbrahim'in dinindən üst çevirər? Şeyh Şəhdə buyurur ki, Yahudilər iddia edirlər ki, onlar İbrahim əleyhissalamın dinindədirlər. Onlar bu iddia edirlər də. Lakin o zaman ki, qiblə Kəbəyə tərəf çevrilir, hansı ki onu İbrahim əleyhissalam tikmişdi, bunu şiddətli şəkildə inkar etdilər. Allah qorusun. Çünki onlar Kəbəni etiraf etmirlər, nə də həcci etiraf etmirlər, hansı ki o da İbrahim əleyhissalamın dinindəndir. Və qibləyə yönəlməyi də inkar edirlər. Və onlar bilirlər ki, bu haqdır. Və Kəbə İbrahim əleyhissalamın qibləsidir. Və İbrahim əleyhissalam bu evi təsis eləyib. Allahın əmri ilə bina edib. Necə ki, Allah Teala deyir ki, وَإِذْ بَوَّعْنَا لِإِبْرَاهِيمَ مَكَانَ الْبَيْتِ Yadına sal ki, bir zaman İbrahimə Kəbənin yerini bildirmişdik. Və deyir ki, Allah Teala وَإِذْ يَرْفَعُ إِبْرَاهِيمُ الْقَوَاعِدَ مِنَ الْبَيْتِ وَإِسْمَعِيلِ Bəqara suresinin 127. ayəsi. Onu da yadına sal ki, İbrahim və İsmail evin, Kəbənin bünövrəsini uzatdıqları zaman Kəbəni İbrahim əleyhissalam tikib Allahın əmri ilə və Kəbə də İbrahim əleyhissalamın qibləsidir. Lakin onlar bunu inkar edirlər və eləcə də həcci inkar edirlər. Hansı ki İbrahim əleyhissalamın dinindəndir və onlar onu inkar edirlər və bununla yanaşı onlar iddia edirlər ki İbrahim əleyhissalamın dinindədirlər. Lakin onları buna vadar edən nə idi? Peyğəmbər sallallahu aleyhi ve selləmə olan nifrətləri onları bunların hamısını inkar etməyə sövq elədi, vadar elədi. Görürsünüz, iqrarda və inkarda ziddiyyətdə. Deyirlər ki, biz İbrahimin dinindənik, onun dininə tabi oluruq, amma onun dininin ən böyük ayinlərini İnkar edirlər. Kəbə İbrahim əleyhissalamdan miras qalıb. Namazda ona yönəlmək də və həc və ümrə etmək də İbrahim əleyhissalamın dinidir. Kəbəni həc və ümrə etmək İbrahim əleyhissalamın dinindən qalıb. Və onlar da özlərini İbrahim əleyhissalamın dininə nisbət edirlər. Deyirlər ki, biz İbrahimin dinindəyik. Amma onun dininin ən əzəmətli ayinlərini inkar edirlər. Və bu da həqiqətən çox təəccüblü bir ziddiyyatdır. Və bunun məsəlində də İslama nisbət olunan hər bir kəsə aiddir ki, hansı ki İslama nisbət olunur, deyir ki, mən müsəlmanam, amma bununla yanaşı İslamın bəzi əhkamlarını inkar edir. O şəxs kimi ki, deyir ki, mən müsəlmanam, sonra qəbirləri tavaf edir, onlara dua edir, qəbirlərdən bərəkət diləyir, qəbirlərə əlin sürtür və ona deyildiyi zaman ki, bu şirkdir, o bu şirkindən dönmür, bu şirkinin üzərində davam edir, ona bu şirki qadağan eləyənə də nifrət edir və bu da həqiqətən nisbətdə olan çox böyük bir ziddiyyətdir. İslama özünü nisbət edir və İslamın ən əzəmətli ayinlərində
tohiddə İslam'a müxalif olur. Məsələn, hal-hazırda da məsələn, bəzi zındıqlar çıxıb, deyir mən müsəlmanam, mən Quran əhliyəm, ancaq Qurandan götürürəm, amma Quranın olan ən böyük əhkamlarını inkar edir. Hicabı inkar edir və s. qəbir əzabını inkar edir və s. O qədər dində zərurətlə bilinən şeyləri nə edir? İnkar edir. Bu da nədir? Cahiliyyə əməllərindəndir. Subhanəkə Allahumma və hamdik. Əşhədu əllə iləhə illə ənd. Əstəxvürkə və ətubu iləyək. Əgər video çarxlarımızı bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə, videolarımızı digər sosial şəbəkələrdə paylaşın. Xeyrə vəsilə olun. Unutmayın ki, ilim paylaşıldıqca artar.